Yaxşı, Məkkə haradır? Peyğəmbərin doğulduğu yer. Kufə haradır? Əl-Əleyhissalamın hakimiyyətinin paytaxtı. Məhərrəmin 16-cı, yəni Aşura İmam Hüseynlə bağlıdır. Kimdən bağlı oldu? Peyğəmbərimizlə, Əli ilə, İmam Hüseynlə. Məkkə nəyi xatırladır? Peyğəmbəri, nübüvvəti, beysəti. Kufə nəyi xatırladır? Əlini, Qədir Xumu yada salır. Məhərrəmin onu nəyi xatırladır? Hüseyni, Aşuranı. Bəli, zuhur, beysətin, Qədir Xumun, Aşuranın davamıdır. Zuhur, beysətin, Qədir Xumun, Aşuranın davamıdır. Salam olsun sənə, ey nübüvvətin varisi. Salam olsun sənə, ey Qədir Xumun oğlu. Salam olsun sənə, ey Aşuranın intiqamını alan şəxsiyyət. Neçədən mövzu oldu? Beysət, Qədir Xum, Aşura, Zuhur. Neçənci gün demişdim bunu? Birinci gün demişdim sizə bunu. Bu dörd mövzu. Bir dənə cümlə birinci gün yazmışam, eyni ilə o cümləni yenə də yazmışam. Bu dördlük dinin həqiqətlərini dərk etmək üçün zəmindir. Bu dördlük. 10 günlük çıxışma baxdusa, gördünüz ki, doğrudan da belədir. Ortada qoşulanlar varsa, xahiş edirəm, o 10 günlüyü dinləyin. İndi bildiniz niyə adını qoymuşuq Beysətdən Zuhura. Belə də qoymaq istəyirdim, adını fikirləşirdim. Sonradan dedim, qoyub Beysətdən Zuhura. Beysətdən Aşura ilə Zuhura. Amma dedim, o qısa olsun, Beysətdən Zuhura. Aşura, Beysəti Zuhura vəsl etdi. Amma bu dördlük tam mənada bir digərinə bax. İmam zuhur eləyəndə Kəbə evin ətrafında günorta dedim, dayanıb nə deyəcək? Bax belə deyəcək, günorta tam deməmişəm. Ələ, ya əhləl aləm, ənə imamül qavim. Ey aləm, mən imamül qaim, qaiməm. Ələ, ya əhləl aləm, ənə samsamül muntəqim. Ələ, ya əhləl aləm, Ənə cəddiyəl Hüseyn qataluhu ətşanən. İmam zuhur eləyib İmam Hüseyndən söhbət açan kimi ilk hansı rozasına toxundu? Susuzluq rozasına toxundu. Yəqin ki, İmam zaman bunu deyəndə orada bir ağlaşma olacaq. Sən Allah biz kimi ki Biz danışırıq, siz gözyaşı tökürsünüz. İmam zaman əgər zikri müsibətdirsə İmam Hüseyndən nə baş verər? Orada adamın ürəyi dayanır. Adamın ürəyi dayanır. Mən belə bilirəm. Adama İmam zaman rozu oxuya. Zikri müsibətdir. Özə nə deyir? Ay aləm, ay aləm. Mən dedim sizə mən kiməm. Lap şəffaf tanıtdırım sizə mən kiməm. Mən Hüseyn balasıyam. Özə deyir, aləm, bir dənə məntəqə demir. Yəni, bir mesajdır ki, artıq aləm Hüseyni tanıyır. Əzadarlar Aşura ilə Hüseyni tanıtdırdılar aləmə. Əzadarlar Ərbəinlə dünyaya səs saldılar. Doğru görürsən, hər məntəqədə Hüseyni tanıyırlar. Yəni, aləm, mən Hüseynin varisiyəm. Bəli, bugün mən Son zikri müsibətimdir, axırıncı gün. Bilirəm, 10 gündür bu qapıdasınız, evlərinizdə oturmuşsunuz. 10 gündür gözyaşı tökürsünüz, xüsusilə də Aşurada çox gözyaşı tökdünüz. Mən demirəm, gözyaşı tökün. Amma demirəm, qəlbinizi sındırın. Axırıncı gecədir ya. Siz Allah, belə dəqiq bilirsiniz ki, gələn məhərrəmiyə qalacaq. Mən bilmirəm. Amma Allahıma yalvarıram ki, Allah mənə nəsib elə gələn ildə çıxış edeyim, bu nökərçiliyi edeyim bu insanlara, qardaşlarıma, bacılarıma. Mən Allaha yalvarıram, nəsib olsun. İmkan, əgər imkanınız varsa, daha axırıncı gecədə
Böyle bir kalbimizi sındırın, demirəm ki ağlayın. Ağla söz de özü bilirsiniz, ağlama söz de. Axıra yaxın adamın gözünün suyu da qurmağa başlayır, o kadar göz yaşına görürsünüz. Bir tane size bir söz diyeceğim. Bak bugün Hazreti İmam Hüseyin ki tek kaldı, böyle geldi deyir, xeymelere bakmağa. Xeymelere bakır, maraqlıdır. Kardeşinin xeyməsinə baxır, sonra keçir sahabelerin xeyməsinə baxır. Sual da adama da, niyə baxırsan Hüseyin? Bizə nəyə bənzətdi? Mən bugün yazı-yaza. O adam əzizini itirər ha. Əzizini itirər de, məsələn, o övladının yaxınını. Onun yatdığı otağı, onun qaldığı ev, hərdən belə qapını açır, baxır. Belə, elə bilir ki, oradadır. Onu analar yaxşı başa düşər. Mənə analar, o övlad itirən analar mən qəşəyin başa düşər. Belə bilirsən oradadır. İmam bir-bir xeymələr gezir. Dəhşətdir ya. Ağanın məzlumiyyətidir ya. Çətin anlardır. Gəzdi. Daha gördü. Heç kəs qalmayıb. Ondan sonra gəldi hara. Gəldi. Bir dənə xeymə var ora. Orada batsı Zeynəbdir. İmam Səccaddır. Ora girməmiş bir dənə zikirlədi. Daha heç kəs qalmayıb. La xublə və la qüvvətə illa billah. Əl-Əliyyil Azim. Qudrət də sən, qüvvət də sən, ya Rəbbəl aləmin. Girdi xeymədən içəri. Xanım Zeynəb duyanıb, İmam Səccad duyanıb. İmam Səccad o vəziyyətdədir ki, özü özünü qaldıra bilmir ayağa. Batsız Zeynəbə, bibsiz Zeynəbə dedi, bibican, məni qaldır. Peyğəmbər balası gəlib. Demir, atam gəlib. Peyğəmbər balası gəlib. Ehtirama bağ. Deyib bir təhər qaldırdılar. Ata dayandı. Üzün tutdu İmam Hüseynə, oğul. Belə də dedi ya. Dedi bu münafiqlər nə etdilər hayata? Mən səhərdən xeymədəyəm, çıxa bilmirəm halım belə. Bu münafiqlər neynədilər? İmam bir dənə ayə ilə cavab verdi. Dedi ya vələdi, qəd istəhvəzə aleyhmə şeytan. Şeytan onların ipini elə əlinə alıb ki, İstədiyin olaraq elətdirir. Ayə bu deyil. İstəhvəzə. Şeytan nə istəddi olaraq elədi? Davunama. Fəənsahum zikir Allah. Unutdurdu olaraq Allahı. Çünki qeyri mümkündür ki, Allahı xatırlayıb Hüseynin balasını şəhid eləyəsin. Tam unudublar Allahı bunlar. Bunlar məhv olublar, xəbərləri yoxdur. Bunu deyəndən sonra deyir, qayıtdı, ya əba, ya əbəta, atacan, bir söz deyə bilərəm, dedi, buyur bala. Dedi, eynə əmmiyəl Abbas. Əmim Abbas anı. Xanım Zeynəb deyir, mənim gözlərim doldu, baxıram İmam Hüseyni gönlə cavab verəcək, çətin andaxı. İmam Hüseyn başını saldı aşağı, baxdı balasına. Dedi, ya bu nə, ay mənim əziz balam. İnnə əmməkə qat qutil, əmin şəhid olub, biləsən. Və qatəuhu yədək. İki qolun ikisində qələm eləyiblər. Bunu deyib utanazı deyir, eynə əxi Əli ilə Əkbər. Biz Əli Əkbər qardaşı var. Həbib, Müslim, Zuhayr, bunlar hanı? Ya bu nəy? Gəl sənə bir dənə konkret bir söz deyim. Bir daha bir söz deyim, onu da məsələni bil. Buyur atacan. Ya bu nəy? Ey ələm, ənəhu leysə fil xiyam raculun illa ənə və ənd. Bu xeymələrdə iki dənə kişi qalıb artıq. Biri sənsən, biri mən qutardı getdi. Daha bitdi. Heç Ələsxər də yoxdur daha, bil. Yəni, bunun mənası budur, mən də gedirəm. Ənd, təkcə sən qalırsan. Hey, bəli, İmam Hüseyn də getdi. Aşura baş verdi, gün orta danışdı. Əllamə Əmini sözünü deyimsə, Əllamə Əmini deyir ki, Aşura günü İmam Zamanı dua eləyim. Salamatlığı üçün sədəqə çıxardım. Çünki İmam Zamanın halı çox narahatdır, həqiqətən. Aha, çox narahatdır, amma bu gecə. Mən bu dəqiq deyim sizə, yəni oxuduğumdan başa düşdüyüm. Sən özü saxlaya bilmirsən İmam Zaman deyilir. Bilmirəm ki, indi arı dağa, hə? Hardadır görəsən, maraqlı deyə mənim adam özü gedib
Kərbəlada da İmam Hüseynin hərəmindədir, Əbəlfəzəğan hərəmindədir, ya Bəqidədir, hardadır, hardasansa əssəlamu aləyk. Hamımızın adından deyirəm, evdə oturanın adından deyirəm, əssəlamu aləyk, ya sahibəl əsr və səma. Hardasa salamımızı çatdıralar inşallah ağayım. Xanım Zeynəbə çox təsir edir bugün. Telli Zeynəbiyyədən özünü tutdu, ya Rəsuləllah, oradan babası ilə danışırdı. Sallə aleykə mələikətus səma, göyün mələkləri Peyğəmbər sənə salam deyir. Haza Hüseynuk, belə də göstərir. Deyir, baba, bu Hüseynündür sənin. Murəmməlun bittima, qanına boyanıb yerdə qalıb. Muqaddəul əza, tikə-tikə olub bədəni. Məslubul ammə var rəda, bu nanəciblər, əmmaməsini də götürüblər, əynindəki olan əbasını da götürüblər. Ya Rəsuləllah, bunlar nə qədər namərddilər. Bitdi bu gecə, əsrlər gecəsidir. Rahat oturmasan burada, belə sözüm pis və gəlməsin. Evində rahat oturmasan, mən də bu minbərdə rahat oturmuşam. Amma bu gecə bilirsən hansı gecədir. Bu gecə uşaqlar atlar qabağında qaçır. Bu gecə xeymələrə od vurublar. Bu gecə uşaqlar bir sənə qışqırır, ata, ata, ata vay deyirlər, əmi vay deyirlər. Atalarından cavab gəlməyəndə, Abbasdan cavab gəlməyəndə axırda məyusanə deyirlər, ya əmməti, ay bibi, ay bibi, Zeynəb, kömək elə bizi, bunlar vururlar bizi. Xanım Zeynəb bir sənə nə deyirdi? Deyirdi, əmmətu ki, mislu ki, hələ bibimiz Zeynəbi də bunlar vururlar, elə bilməyim mən qalmışam. Bir nəfər deyir, deyir, o tərəfdən biri deyir, gördüm bir balaca qız uşağıdır, dayanıb, deyir, ətəyi deyir, od tutub yanır, deyir, gəldim tez buna tərəf, baxdı mənə, deyir, ya şeyx vurmada mən yorulmuşam, yorulmuşam. Dedim, dayandım, vurmağa gəlməmişim, ətəyimi söndürmək istəyirəm. Dedim, hə, yaxşı, uşağın vəziyyətinə bax. Ondan sonra deyir, su uzatdı ona. Deyir, uşaq suyu götürdü, suzundan yanır, amma xeymələrə qaçır. Dedim, hara qaçırsan, bala, xeymələrə niyə qaçırsan? Dedim, orada uşaqlar var, susuzdurlar. Dedim, bala, narahat olma, su verilib də ora, da su içilir. Ondan sonra deyir, gördüm, xeymənin yolun değişdi. Qətilgahı tərəf qaçır, deyim, ay Allah, bu kimə qaçır, hara qaçır. Gördüm, gəlib uzanıb, o balaca qız Rüqəyya uzanıb o atasının cənazəsinin üstündə deyir, ata, qurban olum sənə, mən eşitmişəm səni susuz qətlə getiriblər, düzdür yoxsa yox. Ata, susuz qətlə getiriblərsə, bax, gətirmişəm səni, öz suyumu gətirmişəm, al məndən bu suyu iç, mən də rahat olum, sən də rahat ol. Uşaq necə danışır atayına? Hey. Bu gecə xanım Zeynəb gecə namazını oturan yerdə qalacaq. Bu gecə oturan yerdə gecə namaz, bəh, bəh, bəh. Bu gecə xanım Zeynəbin halı yoxdur. Uşaqlığa birini qalıb gəlir, deyib, bala, aton dünyanı ağlayır, birinə məhz təsdiyyət verir. O bursa ağlayır onun üçün.